Bize çok maraqlı bir məsələ verilib. Tərəzinin sol tərəfində kütləsi bilinməyən cisimlər verilib. Burada qırmızı rəngdə iki cisim verilib və onların kütləsi X-dir. Amma burada mavi rəngli kütləsi Y olan cisimdə verilib, hansı ki onun kütləsi qırmızıya bərabər olmayacaq. Burada 2X və 1Y verilib. Buradan görünür ki, onların ümumi çəkisi tərəzinin sağ tərəfinə bərabərdir, yəni 8 kilograma. Bunların hər biri 1 kilogramdır. Birinci sualım. Bunu riyazi olaraq ifadə edə bilərsinizmi olacaq? Burada gördüyümüzü, yəni bu iki tərəfin ümumi kütlələrinin bir-birini tarazlaşdırmasını ifadə edə bilərsinizmi? Gəlin bu tərəfin ümumi çəkisinin nə olduğuna baxaq. Burada 2 ədəd X kütləli cisim var. Deməli bu 2X olacaq. Bundan əlavə bir Y-imiz də var. 2X üstəgəl Y. Sol tərəfin ümumi çəkisi budur. Buna bir qədər mərkəzdən yazım. Deməli sol tərəfin ümumi çəkisi 2X üstəgəl Y-dir. Sağ tərəfin ümumi çəkisi isə 8-dir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu 8-ə bərabərdir. Tərəzinin tarazlıqda olması bizə sağ və sol tərəfin bir-birinə bərabər olduğunu deyir. Bura bərabərlik işarəsi yaza bilərik. Sizcə burada verilən məlumatlara əsasən X və Y-i tapa bilərikmi? Sizcə necəsə bunun cavabını tapa bilərikmi? Burada verilən məlumat ilə bunun cavabını tapmaq çətin məsələdir. Deyə bilərsiniz ki, hər iki tərəfdən Y götürək. Əgər siz bu tərəfdən Y götürsəniz, digər tərəfdən də Y götürməlisiniz. Amma siz Y-in nə olduğunu bilmirsiniz. Bunu riyazi olaraq düşünsək, əgər buradan Y çıxsaq, sağ tərəfdən də Y çıxaq. Amma bunu etdikdə Y-i tənliyimizdən çıxara bilmirik. Eyni şey bu X-lərə də aiddir. Y-in cavabı X-dən, X-in cavabı isə Y-dən asılıdır. Bəxtimiz gətirib, çünki bu cisimlərdən başqa bir tərəzidə də var. Burada kütləsi X olan və kütləsi Y olan cisim var. Bu iki tərəf tarazlaşana qədər buraya 1 kilogramlıq cisimlər əlavə edəcəm. Sağ tərəfi boş saxlayıb, sol tərəfə bunları əlavə etsək, sağ tərəf boş olduğundan bu tərəf aşağı düşər. İki tərəf tarazlaşana qədər sağ tərəfə 1 kilogramlıq cisimlərdən əlavə edirəm. Və sağ tərəf 5 kilogram olduqda görürük ki, tərəzimiz tarazlaşdı. Gəlin sizə bir sual verim. Sol tərəfdə X və Y var. Sağ tərəfdə isə 5 kilogramımız var. Bunların tarazlıqda olduğunu nəzərə alsaq, bunu riyazi olaraq necə ifadə edə bilərik? Sol tərəfin ümumi çəkisi X üstəgəl Y-dir. Mərkəzə daha yaxın yazım. Sol tərəfdə X üstəgəl Y-dir. Sağ tərəfdə isə 5 kilogramdır. Bu ikisi bir-birinə bərabər olmalıdır. Bu məlumat ilə də heç nə əldə edə bilmərik. Çünki X və Y-in nə olduğunu bilmirik. Y 4-dürsə, X 1-dir. Ya da X 4-dürsə, Y 1-dir. Bunların nə olduğunu bilmirik. Əslində, biz bu iki məlumatı istifadə edərək, X və Y-in nə olduğunu tapa bilərik. Bu məsələni necə həll edə biləcəyimizi düşünməyiniz üçün sizə bir neçə saniyə vaxt verirəm. Bunu belə düşünün. Bilirik ki, X üstəgəl Y 5-ə bərabərdir. Əgər tənliyin sol tərəfindən X və Y-i çıxarsaq, sağ tərəfdən nəyi çıxarmalıyıq ki, iki tərəf də bir-birinə bərabər olsun? Sol tərəfdən X və Y-i çıxsaq, X üstəgəl Y 5 kilogram olduğunu bildiyimizə görə, deməli, sağ tərəfdən 5 kilogram çıxmalıyıq. Baxaq görək burada nə alınır. Sol tərəfdə sadəcə X, sağ tərəfdə isə bir neçə dənə bu cisimdən qalacaq. Beləliklə, X-in nə olduğunu tapdıq. Bunu necə riyazi ifadə edə biləcəyimiz haqqında düşünək. Sol tərəfdən X və Y-i götürürüksə, deməli, buradan X və Y-i çıxırıq. Bəs sağ tərəfdə nə etməliyik? X və Y-in birgə kütləsinin 5 kilogram olduğunu bilirik. Deməli, sağ tərəfdən 5 çıxa bilərik. Bunu ikinci tərəzidən alınan məlumata əsasən deyə bilirik. Bu, mənfi 5-ə bərabər olacaq. X və Y-i götürmək 5-i götürməyə bərabər olacaq. Bunu X üstəgəl Y-in 5-ə bərabər olduğunu bildiyimiz üçün deyə bilirik. Əgər sol tərəfdən X və Y götürsək, nə alınacaq? Bu hissəni yenidən yazım. Əgər mənfini mötərizənin içində vursanız, X və Y-i tərəzidən götürməyə bərabər olacaq. Deməli, sol tərəfdə sadəcə 2X çıx X, yəni X qaldı.
Y'lər ixtisar olunur. Burada sadəcə X-in qaldığını görürük. Bəs sağ tərəfdə nə qalıb? 8 kilogramımız var idi. 5-i götürdük. Tərəzinin tarazlıqda qalması üçün 8 + 5 = 3 kilogram. Buradakı əlavə məlumatı istifadə edərək X-in 3-ə bərabər olduğunu tapdıq. İndi isə sizə yekun bir sual verəcəm. X-in nəyə bərabər olduğunu tapdıq. Bəs Y nəyə bərabər olacaq? Bunu tapmaq üçün bu iki tərəzidən birini istifadə edə bilərik. X cisminin kütləsi ilə Y-in cəminin 5 olduğunu və X-in 3-ə bərabər olduğunu bilirik. Bunu 3^Y = 5 kimi yaza bilərik. Hər iki tərəfdən 3 kilogram götürək. Sol tərəfdən 3 kilogram götürsəm, tarazlığın qorunması üçün sağ tərəfdən də 3 götürməliyəm. Cavab olaraq Y-in 2-yə bərabər olduğunu tapdıq. Bu, tənliyin hər iki tərəfindən 3 çıxmaq deməkdir. Sol tərəfdə sadəcə Y, sağ tərəfdə isə 2 qalacaq. X bərabər 3 kilogram və Y bərabər 2 kilogram cavabını aldıq. Bu cavabları isbat etməyə çalışın. Tərəzinin sol tərəfinin çəkisinin həqiqətən də 8 kilogram olduğunu isbat edin. 2x bərabər 6 kilogram, + y bərabər 2 kilogram. Bunların cəmi 8 kilogram olacaq. 3 + 2 = 5.